Yaxşı, bizdə ə, mən istəyirəm biraz sən sadəcə olaraq belə deyim də, qadınları təmsil eləyərək, ə, qızların, qadınların təhsillə bağlı bizdə bizdəki durumu bir fikrini bildirəsən. Çünki ə, mən indi hardasa 10 ildir də, yanılmıramsa 10 ya 11 ildir Bakıda yaşayıram. Adam biraz ə, öz Bakıdan kənarda böyümüşəm. Orda başqa cür münasibət var da, tə, qızların təhsil məsələsinə. Dancanın kəndlərində başqa cür var. Düzdür? E, hamında eynidir, amma əksəriyyət də, əksəriyyətdə, əksəriyyətdə o tə, münasibət ki var. Bəzən başta yaşayanda artıq uzun illər keçirsənə elə gəlir ki, e, dəyişilib. Çünki Bakı mərkəzdir. Bütün inkişaf birinci bura gəlir və sən bəzən fikirləşirsən ki, ifariyədə olsan ki, həqiqətən belədir. Yəni burda da dəyişikliklər görürsən, cənn qızlar təhsil alır Hı -hı. falan. Və orada da belədir. Sonra arada gedirsən, e, yastda, nə bilim, e, toyda falan görürsən ki, yox, yəni nəsə eşidirsən, nəsə görürsən, yoxsan ki, yoxdur. Yəni heç nə dəyişmir. 10 il keçib heç nə dəyişmir. 15 il, 20 il əvvəl nə tərcəhsəsən sən məktəbdə oxuyanda, yenə yəni də eyni məsələdir. Sən nə düşünsən, bununla bağlı e, nə nə eləməyolar? Bir də indi internet var da, şükürlər. Əvvəl yox idi. Deçimsə bu videonu görsə qızlardan. Nə məsləhət görərsən? Tutur ki 16 yaşı var. Normalda 16 yaşında Azərbaycanda mən də bilməmişəm ki, hansı ixtisasta təhsil alım və bizdə hələ ki belə bir sistem yoxdur ki, onu izah eləsin, sənə bir neçə təklif versin, izah eləsin ki, flan ixtisas nəyə görə lazımdır, flan ixtisas nəyə görə lazımdır. Bizdə ancaq bilinən budur, hüququdur, nə bilim, müəllimlikdir, həkimlikdir, polisdir, polis akademiyası var. Yəni təminatdır, iş olacaq bir də neft sektorudur. O, bu sahələr də, amma nə bilim, memarlığ da deyə bilərik. Yəni o şeylər ki, belə deyək də, kultudur. O əvvəldən var, neçə yüz illərdir. Amma mm -hmm. tutaq ki, nə bilim, qrafik dizaynerdir, aktyordur, sənətçidirs. Nə səhifənsə belə getmir, çünki o sahədə mən bilmirəm ümiyyətlə çörəy var ya <laughs> yox. O sahənin məşğulubsa, az qalmağın ehtimalı var da. İqtisadiyyat da çox məşhurdur, iqtisadiyyat. Hə, də. iqtisadiyyat da çünki bankda işləmək məhsul var. Amma ümumi də yəni bunlardan hər hansı birin adam istəmiyə bilər də, başqa bir ixtisasta seçmək istəyə bilər. Və yaxud da sadəcə təhsil almaq istəyir. Ki təhsil alsın, ən azından təhsil aldığı dövrdə başa düşsün ki, nə istəyir. Çünki mən ə, adam bilirəm ki dünyə universitetini bitirib amma ticarətlə məşğuldur və ya hətta elə mm -hmm. incə sənəti bitirib, heç incə sənətdə yaxından uzaqdan aidiyyəti yoxdur. Elə bizim universitetdə də görürəm, bəzi tələbələr var. Baxırsan bu adamlar ə, ya çayoxşurlar, şey ya elə bil ki, var aləminin, aləminin dedilər universitetdə deyirlər. Ya elə bil bazardadılar, ya da nə bilim, bütün universitetlərdə var da bu. Amma məsəl incə sənət universiteti məndə belə şey görəndə şoka düşürəm. Adamların yəni üzündə incə sənət adına yaxından uzaqdan heç nə yoxdur da və onların davranışlarında, danışığında sən bunu görürsən. Və fikirləşirsən ki, nə işi var bu adamın burada? Amma mövzu o deyil də. Mövzu əslində ki, qızların təhsil baxımından, yəni ola bilsin ki, hansı qız kənddə yaşayır və ya da rayonda yaşayır və fikirləşir ki, mən görmüşəm belə qızlar ki, yəni onu o müddətdə belə ediblər ki, sən 16, 17 yaşın olsun, ailə qur və belə deyim də ər çörəyi də əsas. Onu fikirləşir. Dəli və sabah da ailə qurur, ə, ailə savadlı olmadığının görə, təhsilli olmadığının görə ə, istənilən oyunu başna açırlar və biz internetdə də görürük də, tutaq hansı qızı qaynanası dəyir, kimsə əri başna oynatır, kiminsə yəni bu təhsilsizdir, bu adam bilmir nə edə bilər. Və yaxud da ən azından təhsil aldı bir müəyyən bir çevrən formalaşır. O çevrədə müxtəlif insanlar olur, hüquq-cinasından tutmuş, nə bilim, polisine qədər vəsait. Və sən nəsə bilirsən. Bir də var ki, sən məktəbi bitirdin, tutaq ki, 1-2 il sonra ailə qurdun. Bu bununla bağlı istəyirəm danışasan, nəsə bir ə, qızlara bir tövsiyə eləyəsən, nəsə bir ə, informasiya verəsən. Çünki həm də sən belə deyim sən de, mə? də, mən qız deyiləm də, mən oğlanam. Sən o böyüməsən, onu keçməsən deyə. Mən istəyirəm ki, sən o barədə danışasan, daha yaxşı Onların qəlbindən yol tapa bilərsən, düşünürəm. Bilirsən Səhəmd, burada qızların qəlbindən yol tapmaqdan əvvəl bu hətta qızlardan aslı bir şey deyil. Onların ailəsi və valideynlərinə nə yol tapmaq lazımdır, ilk oradan başlamaq lazımdır. Mənim ailəm həmişə mənə təsir verir. Həmişə nə olsa da təsir mütləq olub və ə, ümumiyyətlə qız üçün oxumaq daha vacibdir, nəyə oğlan üçün. Məndə də. Çünki, eee, qadının işləyə bilməyəcəyi bir sektorlar var, amma kişi elədi ki, kişi fəhləlikdə eləyir, daşda daş yar, çünki kişilər, yəni fiziki güclü olan bir, eee, yəni insanlarda da varlıqlardı. E, varlıqlardı. Yəni istənilən işə gedib siz işləyə bilərsiniz və bunun heç bir, eee, sizin üçün ə, Mən problem olmursuz. Həqiqətən evet. halal pul qazana bilər. E, necə ki, yəni ailəsini dolandırmaq üçün mən çox hörmət edirəm o insanlara ki, ailəsini dolandırmaq üçün hər şey edirlər və daşdan da pul çıxartıb qazanıb ailəsinə gətirlər. Amma qadın üçün Təhsil vacibdir. Ən azından peşəyyəsi olmaq vacibdir. Yəni mütləq deyil sən universitet oxuyasan. Hansı peşəyə yələnmək məncə vacibdir. Bu dərzi ola bilər, saç ustası ola bilər. Ə, nə bilim, şirniyyatçı ola bilər, aşpaz ola bilər, tibb bacısı ola bilər yəqin ki, nə bilim hər yerdə. Mütləq mütləq hansısa peşəyə yələnməlidir. Ən azından universitet oxunmasa belə kollec oxumalıdır ki, bir sənədə olsun əlində ki, mən nəyəsə, yəni işləyə bilərəm də. Ola bilər ki, o qədər gözəl ə, vizajistlərimiz var ki, heç onların akademik təhsili yoxdur, amma istedad var ki, bunlar meykaplı, makiyajı qəşəng eləyirlər və ya uxta saç ustası olsun, elə olsun aşpaz olsun. Ə, i̇nkişaf eləyəcək gedirlər masterclasslara. Söhbət ailədən gedir. Ailə ə, qızına peşəyəsi olmaq üçün çox kömək olmalıdı. E, qızı ona görə burda qızdarlığı bir şey yoxdur. Mənim o qızlara həqiqətən e, üzülürəm o qızlara. Çünki 16 yaşında mən də uşaq olmuşam. Mənim ailəm də mənə təhsil vermək istirib, amma tam ürəyim istəyən Hüseynin arxasına gələ bilməmişəm. Amma, amma ayda təhsil... mən nə, mən nəyə görə dedim? E, onlara nə deyə bilərsən? Çünki güclü olmaq lazımdır. A, ailə ola bilsin ki, yəni ailə e, biz ruslar demiş, "Ni možem dostuchatsya." Deyən onlara fikrimizi çatdırmaya bilərik və e, De fakt ki, o, yəni ailə nəsə yol görsə, ailə bəlkə bucur böyüyüb, bu qanunlarla böyüyü, böyüyüb və onun üçün başqa variant yoxdur. Yəni bu bucur bucur bu olmalıdı. Orda başqa variant yoxdur. Yaşı bu ə, 16 yaşlı bir gənc, 16 olsun, 15 olsun, 13 olsun, fərq eləmir də. Yəni o ki, adam başlayır ə, anlamağa ki, yəni nə baş verir dünyada və başlayır axtarışlara. Hı. Ailə razı deyilsə, nəyin əsin? Bax, əsl çətin məsələ də budur. 16 yaşında bir gənc qız ola bilər ki, axıra qədər dözümlü olsun, isyan eləsin. E, heç olmasa universitet oxumasa belə hansısa bir peşəninin yasıq olmağa çalışsın, amma sonun nöqtələr mübarizə aparmalı. Hətta elə qızlar var ki, öz xoşları ilə da 16 yaşında ailə qururlar və sevgi, məhəbbət, quşanquşlar, məhəbbət, ürəklər, bəs ayramı bu Bu da yanlışdır. Təhsilini alandan sonra da ailə qurmaq olar. Bax, hər şey özəkdən başlayır. Necə ki, məsələn, Elə ana var ki, deyir ki, mən 16 yaşımda ailə qurmuşam, səni dünyaya gətirmişəm. İşləməmişəm, eləməmişəm, atan qazanıb, mən yemişəm, sizi böyütmüşəm, sən də belə olmalısan. Amma Elə ana var ki, deyir, "Yox, mən beləyəm, sən belə olma. Sən oxu, inkişaf elə." Orda ki o qədər ağır bir mövzudur ki, mənim e, nə isə deməyim bu mövzuya təsir eləyə bilərmi, eləyə bilməz. Və bilərmi, individual mi? məsələdir də, yəni mən belə başa düşürəm ki, hər bir şəxsin ailəsində fərqli bir özü məsələ. Mən çox istəyirəm ki, sosial layihələri eləsinlər, sırf bu bölgələrimizi gəssinlər və ailələri hətta yığıb e, məlumatlandırsınlar. İnsanların beynini, eee, yəni fikirlərini dəyişməyə ən azından çalışsınlar. Necə ki Türkiyədə bir layihə var idi, gözəl layihə idi. Baba beni okula göndər sizə İndiya qədər o var hətta. Maliyyələşir insanlar öz insanlar yəni özü o layihəni maliyyələşdirir ki, uşaqlar, qızlar əsasən də təhsil görsünlər və oxusunlar. Oxunmuş bir qadın gələcəkdə əlbəttə ki, gözəl bir uşaq yetişdirəcək. Ən azından uşaq əlində dəftərlə, mən bunu elə bilmirəm, mənə kömək elə deyən demək üçün ana savatlı olmalıdı ki, bir gəl, 5 üstə gəl 5-i ona izah eləyə bilsin və yaxud da, yəni nəsə. Peşə də vacibdir, mütləq. İnsan bilməlidir ki, gələcəyində sənin ailə qurmaq olarıb. Bəs o qadının Allah eləməsin, ailəsi dağılsa və ya hətta əli rəhmətə getsə, bu insan necə tək uşağı böyüdəcək? Həmişə mən həmişə fikirləşmişəm ki, qadın elə olmalıdır ki, fikirləşməsin ki, mən ailə qurdum, uşağım oldu və salam hər şey normaldır. Xeyr, bir gün yoldaşın olmayada bilər, anan, atan olmayada bilər və sən o uşağı tək ayağa qaldırmalısan. Məcbursan bunu eləməyə. Yəni sən şəxs şəxs şəx olaraq tək ə, heç kəsdən asılı olmayaraq ayaq üstə qalmağı hər bir şəxs öyrənməlidir də. Bax, bu ə, indi dedim yadıma düşdü. Məncə bizdə əsas problemlərdən biri budur ki, yəni həm oğlanlar, sən həm qızlarsan, oğlanlarsan da bu belə problemdir. Bizdə ə, uşağı müstəqil həyata buraxmaqla bağlı ailələrdə qorxu var. Sanki bəzi ailələrdə hətta yəni 20, 25, 30 yaşlı gənclər var ki, ailə ocaq yetişdirir ki, Yəni sabah ayrılmaq istəməsində bəzən düşünürlər ki, yəni mən yaşdananda mənə baxır. Yəni mənə elə gəlir ki, bir 13 yaşından hətta yay, yayda belə olsa, xüsusilə tutaq ki, oğlanlara aidddir. İşləməlidir. İşləmə. İşləməlidir ki, müstəqillik əldə etsin. Yəni 16 yaşdan sonra yenə də işləsin, öz öz ayağının üstə durmağı öyrənsin. Qız qızlarda da nəsə buna bir həll olmalıdı. Yəni ən azından bir olar순da işləməyə bir yerləri olmalıdı ki, belə deyək də, insan ham görsün ki dünya ancaq belə deyə də çəhrayı rəngdə deyil. Bu məsələ var bir tərəfdən. Bir tərəfdən də təcrübə də yavaş-yavaş öyrənir. Nə qədər insan bu ə, həyatın reallıqlarını görsə, gənc yaşında və çətinlikləri yavaş-yavaş əks eləsə, onlarla tanış olsa, o sonra onun həyatında daha onun üçün asan olar. Yoxsa sən ə, nə bilim uşağı elə saxla ki, heç nə olmasın. Nə bilim, uşaqdır, hələ uşaqdır. 16 yaşı yes. var, hələ uşaqdır. 17 uşaqdır, 19 uşaqdır, 25 hələ uşaqdır. Bu nə vaxt yaxşı? Sabah oldu sənin bunun bir 30 yaşı, sənin də maşın vurdu, öldün, getdin. Bu da uşaq qaldı. Onda nə eyniyəcə bu adam? O problem var təəssüf yəni, ki. Yəni əlbəttə ki, ailənin altında olmalıdı sənə. Elə period ola bilər ki, sən işsiz qalarsan, iş olmaz ailəyə kömək olar. Burada pis bir şey yoxdur, amma insanın gələ öz çabası da olsun, mütləq nə isə eləmək istəyi olsun. Uşaqları, əsas da oğlanları təmbel böyüməz ki, işləyəcəksən də, nə, uşaq işləmək istəsə, qoy getsin işləsin. Mənim uşağım oğlum olsa, mən deyirəm ki, onun on, 13 on, yaş olan kimi mən onu yerə ged aparıram, hərzə qoyuram ki, gəl burda köməkçi ol, usta yanında dur, köməkçi ol, bilmirəm, e, nə iləsə məşğul ol, aşpaz yanında köməkçi ol. Hər nə iləsə amma mütləq bir peşə ilə məşğul olmalı ki, e, gələcəkdə tək qalmada, mən olmasam və ya heç kim olmasa indi yanında, o, o, o həyatda nəsinə ola bilsin, itirməsin olsun həyatda əmdə əməyin, zəhmətin adam Nə. qiymətini bilsin də. Mən eləyəm elə ki, o 13-14 yaşından adam işləsə, hardaça çalışsa, hər şey bir-birinə bağlıdır, ümumiyyətlə. Əgər əziyyət görsə, əməyin qədri bitsə, mən eləyəm elə ki, elə adam tutaq ki, siqaret siqaret çəkməz, ya da çəksə onun buçoqun yerə atmaz. Zibili küsədə yerə atmaz. Süncə fikirləşir ki, bunu da təmizləyən adam var, o da əziyyət çəkir. Gə mən bunu eləməyim də. Əvvəlcə, nə deyim? İnsan özü ə, bir əməyə qatılananda, onun müqabilində pul alanda, yə, yəni bu əziyyəti Lə görəndə sən olur? başqalarını da düşün, hə, həmişəcə nə olur? Həm başqalarını da düşünürsən ki, yəni bunu da görən bir insan var, çalışım buna artıq əziyyət verməyim. Yəni o özünü onun yerinə qoymaq məsələsi var da. Nə deyirlər ona? O söz var onu ifadə edən, yaddan çıxdı. Empatiya qurmaq. Empatiya, bəli, empatiya qurmaq.